Dəyərli dostlar, dəyərli müştərilər, xoş gördük hər birinizi. Bir dənə mənzilimiz satışa çıxıbdır. Xırdalanda A-Parkda, sənəddə qanuni iki otaqlı, saray kimi bir mənzildir. Mənzil sahibi çox dəyərli dostumuzdur. Yəni bu qardaşın təmiri Xırdalanda deyirəm bir nömrədir. Yəni maşallah çıxan kimi 2 günə satılır. Polu parketdəndir, deməli 3D aboyudur, lüstrasıdır. Gir yaşa bir mənzildir. Kombilisinə qədər hamısı quraşdırılıb. Deməli, gezdi deyə onu çəkib təqdim edir. Burada eyvan hissəsi gedir. Mərtəbədəki 16 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Super bir mərtəbəsi var. Binanın qazıdır, suyudur, bütün kommunalları var. Yəni bu təmirə ehtiyac yoxdur. Yəni başqa tərifləməyə ehtiyac yoxdur. Keçək, deməli, giriş hissəsindən sizə təqdim edəcəm. Kermə qranit hissələr istipoldan ibarətdir. Qəşəng solidni, çox qəşəng bir dənə şkaf yığdırıbdır burada. Girişdə solda yerləşir və hamam otağı, duş kabinasına qədər hamısı quraşdırılıb və görürsüz gözəl bir hamam otağı var. Mətbəxi və mətbəx mebeli hamısı quraşdırılıb, ayrıca ara kəsmə ilə belə səliqəli yaranıb. Və yenə deyirəm, nəzərə alın ki, bu sənəddə qanuni iki otaq gedir bu mənzillər. Deməli, mətbəx hissəsidir, mətbəxdir, koridordur, kermaqranit hissə, hamısı istipoldur, bir də ham sanitar qovşağı. Keçək yataq otağından sizə tanış eləyim. Gözəl. Gözəl bir yataq otağı. Tavandan gizli işıqdandır, lüstrasıdır. Gözəl təmirə dediyim kimi ehtiyac yoxdur. Qardaşın təmiri maşallah 2 günə satılır. 62 kvadratdır. Qanuni iki otaq sənəddə gedir və start qiymət 93 min. 2000 aformut mənzil sahibi tərəfindən ödəniləcək. Deməli, məktəbə bağça, A-Parkın böyük parkı, hər bir şəraiti var bu kompleksin. Kimə maraqlı olsa hasar var bizdə. Günün istənilən vaxtı bu mənzilə baxmaq olar. Bu günlük bu qədər. Sağ olun, var olun.